Oğulların səksinənə, qayaları yama gələ, haq yolunu qollarına dola gələ, bayrağını Xəzər boyda bayraq elə, enməzliyə qalxmış olan bayrağını, Azərbaycan, Azərbaycanın bayrağını. Ayağa dur Azərbaycan, bunu sənə zaman deyir, məzarından baş qaldıran baban deyir, nər oldu nər, səninləyən, səninləyən silah tutan, çürün tutan, yaba tutan, çözüm tutan nişanlı ər səninləyən, səninləyən qız atası, hanı nərənc, hanı səsin, hanı andın, yoxsa sən də baxmışlara, yatmışlara, qeyrətini satmışlara xırdalandın. Gözünü sil vətən oğlu, ayağa qal, üfüqünə bir yaxşı bax, sərhəddinə bir yaxşı bax, sərhəddinin kəməndinə bir yaxşı bax. Dur içində qorxunu qov, ölümünlə qalımını ayır belə. Dur içindən qorxanı qov, dur özünü bozdur belə. Bir səsindən min səs dinən, necə-necə daşa dönmüşdür məz dinən. Oddan bitər, qandan bitər əyilməzlər. Mərd oğullar mərdliyi ilə öyünməzlər. Torba vaxtı ölümlüyə gömülməzlər. Varım, yoxum, səninləyəm. Azım, çoxum, səninləyəm. Şirin yuxum, səninləyəm. Yıxın məni söz atınla. Atın məni tang altına. Əzil məni hıncım, hıncım. Kəs verəcək söz qılıncım. Didin məni, didim, didim. Atın məni tang altına. Qundaqdaşı bir köpək xilas edin. Necə səni, necə məni xilas edin. Səninləyəm. Üç kızının qəbri boyu çiçilirdi. Şəhərin bağlı üstə türk qanları çiçilirdi Xocalıda. Əlimiz satmırdı nə haqqa, nə Allaha. Yox, dünya batmışdı günaha. Diri-diri yanırdı şəhər. Yuxu-yuxu ölürdü insanlar. Ölürdü yollar, çığırlar. Ölürdü ağaçlar, yarpaqlar. Ölürdü necə doğacaq zəhər. Taliyi qanla yazılıb, gətirən rəşli bir tabuta qoyulurdu şəhər Xocalıda. Geçici olan əl, vur deyən əl, hər ev bir qəbir idi. Yanırdı təpədən dırnağa qədər, yanırdı, alovlanırdı şəhər. Sökmüşdü gerisinə ölüm fəryatlı bir duman. Yox idi bir yara saran, bir ağı deyən. Analar doğranmışdı, çöhbələr qanlıdır. Oh, Allah, səbrimiz daşdı, dəmirdi, nədir? Şairlər önündə gecə Xocalıda. Ölürdülər sözsüz, misra-misra, sədir-sədir. Sığırırdılar şiir dilinlə dünyanın çar qulağına. Millət öldü deyib, haykırırdılar. Azərbaycan xalqının 20-ci əsrdə üzləşdiyi ən dəhşətli gün, ən ağır dərd olub. Xocalı soyqırımı tariximizə yazılmış silinməz qan yaddaşdır. 93-ci ilin bu günü yurdumuzun əzəli, qədim torpaqları, Nançör, xain erməni işğalcıları tərəfindən talan edilərək işğal edildi. Faziyyəni törətməkdə erməni şovinistlərinin məqsədi xalqımızı qorxutmaq, vahimə içində saxlamaq, onun mübarizə əzmini qırmaq, işğalı haqqı ilə barışmasına nail olmaq idi. Xocalı qətliamı Azərbaycan xalqının tarixində erməni şovinistlərinin insan təfəkkürünə sığmayan vəhşiliklərinin qanlı izidir. Xocalı həqiqətlərinin dünyaya çatdırılması, bu həqiqətlərin beynəlxalq aləmdə yayılması, qətliamın bəşəriyyətə lazımlı şəkildə əks etdirilməsi hər bir Azərbaycan vətəndaşının, habelə türk dünyasının müqəddəs borcu sayılmalıdır. Bu gün insanlığa qarşı öz rəhşiliyinə və qəddarlığına görə ən dəhşətli kütləvi terror hadisələrindən biri olan Xocalı soyqırımı
24 il. Biz de Xarici Dillər Fakültəsi olarak bu dəyişənli qan yazılmış tarixi bir daha hatırlatmak istəyirik sizlere. Buna göre de sözü teatra veririk. Azərbaycan xalqının dinməyən, yaralarına birini daha gətirən o qarlı soyuq qış gecəsi. Qışın gətirdiyi buz kimi soyuğa alçaq düşmənlərin düşürmədən vəhşilikləri qarşıdıqca həyat donduran mənzərə qarşısında insanlık mal olacaqdır. Təbiət gələcək fəlakətdən soraqsız halda öz işini görürdü. Saylar qurulmuş, ağaclar yarpaqlarını çoxdan tökmüş, meşələrə, çöllərə ürküdücü bir sakitlik çökmüşdü. Qan yağışından öncə lopa-lopa yağan qar sanki ağ örpə ilə səssiz, səmirsiz kəfən dikirdi kimsəsiz Qocalıya. Küləyin qulağı karlaşdıran uğultusu ana fəryadı kimi adı deyildi. Nahaq yerə alınacaq canlara. Az sonra təbiətin gətirdiyi qar havası qoxusunu qan, barut, yanıq qoxular üstələyəcəkdi. Qışın özünə məxsus sakitliyi insanların sıxıntılarını ağır yük təki çökmüşdü. Olan Qocalı sakinləri, bu məsum insanlar ürək sıxıntıları ilə keçirdikləri bu günləri gündəlik məişət qayğılarına baş qatmaqla gizlətməyə çalışırdılar. Çünki onlar yaxşı bilirdilər ki, Qocalı elə asanlıqla işğal olması bölgə deyil. Hələr ki, qışın boğulan çağında erməni kimi qorxaq bir millət çətin ki buna cəhd edək. Lakin bu məsum insanların qorxusu Qocalının insafsızca qurban ediləcəkdi ki, bu qorxunun artıq reallaşmağına saatlar qalmışdı. Və bu dəhşətə saatlar qala Qocalı əhalisi bu günlük və ömürlük son işlərini görürdülər. Şəhərin onlar üçün qaranlığa açılacağından qafil halda həyatlarının sonuna adımlayırlar. Onlardan kimisi işdən evə qayıdır, kimisi yemək yeyir, kimisi soba başında isinir. Kimisi uşağının qarşısına qalır, kimisi isə ibadətlə məşğul olurdu. Son atılan addımlar, son tutulan loxmalar, son isinən əllər, son sevgi dolu baxışlar və son dəfə edilən dualar Qocalının həzin sonluğu qarşı cəbhədəki vəhşilərin alçaq niyyətlərinin başlanıcı ilə əvəz olundu. Belə ki, erməni və rus qoşunları Qocalıya bütün planını çoxdan hazırlamışdılar. Öz düşərgələrində əsgərlərini məlumatlandıran şərəfsiz erməni komandiri Qocalı əhalisinə divan tutulmasının əmrini verirdi və qan buxlu planlarını həyata keçirmək üçün minbi şərəfin məski ziyarəsi yaranacağı qəmətində idilər. Qarını söhb qış gecəsi, ta ki bu gecəyə ilə nağıl kimi gələn qış gecələri bundan belə nəinki Qocalı sakinlərinin, hətta bütün Azərbaycanın qəlbinə sinməz faciə gecəsi kimi hətta olmalıydı. Amma gecəli! Əsgərləri, bu gün bizim üçün çox böyük və şərəfli bir gündür. Türk xalqına özümüzü bu etməliyik ki, onlar görsünlər, erməni xalqı kimdir, nələrə qadirdir. Azərbaycanın başına bir oynasak ki, Qocada, Qarabağda etdiklərimiz bunun yanında müştülük olsun. Bu, bizə verilən möhtəşəm fürsətlərdən biridir. Böyükəniz Ermənistanımızı qurmaq, boynumuzun borcu. Biz şəhərə 19-cu əsrin əvvəllərində bu torpaqların yeganə sahib olmaq uğrunda mübarizələr aparırıq. Və bundan ötürü hər şeyi yaratmaqdan çəkinməmişik. Gələcək yüzillikdə Azərbaycan nəyə dövlət olmayacaq? Nəinki Azərbaycan nəyə dövlət? Hətta Azərbaycan xalqından bir nümayəndə dövlət olmayacaq. Axtırın qulaqlarınızı eşidin. Qoca, cavan,
Qadın, uşaq demədən, hər kəsi qətlə edin. Hər kəs axan, hər kəsi qətlə edin. Komandir, körpələr də. Alçaq, sənin elə mən kəsir. Uşaq, qadın, Xocalıda bir isti nəfəs, bir tək yanarınıza qələ qalmadın. Unutmayın, düşlərin intiqam düzü, düşməni kinə çevirib, havaya savuracaq qədər şiddətlidir. Əmin olun ki, onlardan biri sağ qalsa, hamısının qisasını alacaq. Hazırlanın, gecə yola çıxırıq. Xocalı, qan gölə dönməyə hazır ol. Qəmək, hədiyəm. Mərhəmət nədir bilməyən, qanitsən ermənilər 366-cı motorizasiya alayının köməyi ilə tanklar, toplar və ağır silahlar məkəndə doğru hərəkətə keçdilər. Türk xalqına olan kin və nifrətlərini heç bir zaman gizlətməyən və hər fürsətdə xalqımıza olmanızın zülmlərini yaşadan ermənilər Xocalıya qarşı yönətdikləri məqbul niyyətləri ilə bir daha necə alçaq millət olduqlarını sübut etdilər. Vövqanlı dəhşət başladı, ev edəcəzi. Bütün kəndin əhalisini vəhşicə qətlə yetirən ermənilər hər soxulduqları evdə olmazın fəlakətini törətdilər. Və Xocalıda günahsız yerə vəhşicə məhv edilmiş ailələrdən biri daha az sonra ömür kitabları qanlı səhifələrlə sonlanacaq və Maksim ailə qan donduran vəhşilik qarşısında çarəsiz halda fəlakət dolu bir ölümün onlara bir nəfəs qədər yaxın olduğu cəsəliyini qəbul almışdılar. Atanın son səcdəsi və dilindən son duası namusu bibi ailəsinin şərəfsiz düşmənin iyrənc əməlləri ilə kirlənməsindən, namusuna xələl gəlməsindən, şərəf əbədiyyətə qovuşmasından qadın, ana, onun qorxusu fəlakətin başqa bir adidir. Onu dələ edən qorxu qadın olmağın gətirdiyi o ağır yükün qorxusu idi. Və o anlihana idafı, nə olur olsun, övladını bu canilərdən qormağın yolunu axtarırdı ana. O qədər ağır, təlatımlı halda dəli kimi övladını gizləyəcək bir yer axtarırdı. Axtarırdı və tapdı. Və nə olursa olsun, övladının buradan çıxmayacağına bir kişi kimi an istirdikdən sonra son dəfə nəfəsini çəkdi, övlad qoxusu ilə ölümə addımladı ana. Alçaqlar, şərəfsizlər, mən kimi hər nəfəsi qan doğan siz şərəfsizdir. Siz kimi
Vəhşicəsinə süngüləndi. Neçə insan ibadət üstündə öldürüldü. Ocaqda qan su yerinə axıdıldı. Daş üstündə vəş qalmamışdı. Bu qədər fəlakət törəş vəhşilərinə baxmayaraq, qana doymayan, qan içən vəhşilər növbəti dəfə hücuma keçmək üçün öz düşərgələrinə qayıdıb hücum planı hazırlamağa başladılar. Bu dəhşətdən xəbər tutan mərd əsgərlərimiz Ocaqın imdad fəryadına yetişdilər. Hadisə yerinə gələn əsgərlərimiz gördükləri mənzərə qarşısında dəhşətə gəldilər. Cansız bədənlər içindən bir tək nəfəs durmaq demək olar ki, mümkünsüzdür. Bir zamanlar öz doğma yurtlarında Xocalıda səhiş içində yaşayan bu insanlar artıq ölümün ən qorxuncunu dadmış bumbuz meyitlər idilər. Müxtəlif işgəncələrə məruz qalaraq can verən bu günahsız insanlar Xocalının səssiz fəryadlarına çevrilib göylərə yüksəldilər. Mərd oğullarımız əllərindən gələn yardımları əsirgəmədən hər kəsin imdadına yetişdilər. Onlar alçaq düşmənlərin növbəti hücumunun qarşısını almaq üçün yaralılara yardım göstərdikdən sonra düşərgəyə qayıtdılar. Buna fəryad! Gözlərim kör, qulağım kör, dilim lal olardı. Çaş bütünü görməzdim. Balaca uşaqlara da mı qıydılar? Körpə balalara da mı qıydılar? Erməni dıqaları, kafirləri, balalarımıza da mı qıydılar? Amma nəfəsimiz ne yiyəcək? Sayımız sofazdır, düşmənə yetə bilməli. Qardaş Türkiyədən kəmək lazımdır. Xocalı qan gölünə dönüb. Düşmənə yetə bilməyik. Köməyə ehtiyacımız var. Onları çağırmaq heç gərək yoxmuş. Onlar çoxdan yola çıxdılar. Harda olsa yetişərlər. Biz gözləmə doğduq. Kardeşlerim,
Eskiden olduğu gibi bugün de vatan toprakları düşman tarafından zapt edilmektedir. Unutmayalım geçmişi. Dedelerimiz de bizim gibi omuz omuza, sırt sırta düşmana karşı savaşmış. Türk'ün gücünü göstermişti. Bugün bu vazife bizim borcumuzdur. Yoldaşlarım, bu toprak bize babalarımız atabeyler tarafından kalmıştı. Onu korumak ise bize düşer. Sanımız, kanımız bahası da olsa onu korumalıyım. Herkes öler, düşman da öler, biz de öleriz. Ama farkımız var. Düşman öler, biz de şehit olalım. Şehitler ölmez, vatan ölünmezdi. Ey Türk! Kendine gel! Yüzümüzde olan bu kan lekesi olsun. Namus lekesi değil. Bu topraklar bize emanettir. Bizde ise emanet namustur. Bu namusu canımızın bahası olsa da koruyacağız. Allah bizim yardımcımız olsun. Ölürsek şehit oluruz. Bizde şehitler unutulmu? Kardeşlerim, hazırlanın. Cenk'e gidiyoruz. Yoldaşlarım, ahır yola çıkarır. Bu yolun sonu yoktur. Möhkem olun. Ve bunu unutmayın ki birce gün azat yaşama 40 yıl boyunluğun altında sürünmekten daha üstündür. Düzen. Sola dön. Ardınca. Bu məqamda erməni və rus əsgərləri öz düşərgələrində ikinci bir hücum üçün hazırlaşırdılar. Və onlar əvvəlkindən daha çox silahlanmışdılar. Lakin vacib düşmənlər bilmirdilər ki, bu dəfə qarşılarında müdafiəsiz əliyanın əhali deyil, Poladdan bölünməz bir sərd olacaq. Bu sərd Azərbaycan və Türk əsgərlərinin canları ilə ördüşləri mədli sərdliydi. İlk hücum sövdələr alındı. İkinci üçün bəysə, nəinki Xocalı, bütün Azərbaycanı işbar edəcək. Düzdür, Azərbaycanın suzi hissəsi ilə, ordusu ilə qarşılaşacaq. Amma böyük ehtimal onları dəf edəcək. Bu səfər nəinki Xocalı, bütün Azərbaycanı alacaq. Mən, qan, ölüm istəyirəm sizə. Qan, ölüm, hazır ol. Yerda. Ağaz olun sanatıra. Çalqanlandırılacaq. Ermənilər artıq hücuma başlamışdılar.
1991-ci il 28 noyabrda Qocavandın işğalı ilə başlayıb 93-cü il 29 oktyabrda Zəngilanın işğal olunması ilə 11 rayonumuz Qarar ermənilərin əsarəti altındadır. Tarix boyu Azərbaycan xalqına gənim kəsilən alçaq ermənilər hər fürsətdə xalqımıza olmazı fəlakətin yaşatmışlar. Nahaq yerə axıdan qanlar nə Xocalıya dək, nə də Xocalıdan sonra dinməmişdir. Təşkə Xocalıda 613 nəfər dinc əhali müxtəlif işgəncələrə məruz qalaraq vəhşicəsinə öldürülmüş, onlardan 63 uşaq, 106 qadın, 70-i qoca və qarı olmaqla 8 ailə tamamilə məhv edilmişdir. Xocalı genəsində 25 uşaq hər iki valideynini, 130 uşaq isə ata-anasından birini itirmişdir. Yaralanan 487 nəfərdən 76 uşaq idi. Xocalıda 1275 nəfər əsir, 150 nəfərin isə itkin düşmüşdür. Və digər o rayonumuzun taleyi də məhz Xocalı qədər faciə dolu olmuşdur. Azərbaycan neçə-neçə ağır sınaqlardan keçmiş ordulara, səngər igidlərə savaş meydanı olmuşdur. Vətənimiz zaman-zaman öz qanına boyansa da, ən şərəfli sərvətini itirməmişdir. Vətənin, millətin şərəfi onun azadlığıdır. Bugün biz Azərbaycan, bu azadlığımızı bizə bu vətənə əmanət edən atalarımıza, vətənin qoynundakı kəfənsiz uyuyan igidlərimizə borcluyuq. Bu bizim vətənimizdir. Ağrısıyla, acısıyla, dünəni ilə, bugünü ilə böyük və zəngin Azərbaycandır. Bəli, vətənimiz Azərbaycan zəngindir və onun ən böyük sərvəti azadlıqdır. Azadlıq mı? İstər atılsın, istər şirin. Yalnız o idi məni döyüşdən döyüşə aparan. Elə güman edirdim ki, sən də bu yolun yolcusu olacaqsan. Lakin sən, amma... Anladım ki, bu dünyada bircə gün azad yaşamaq, 40 il boyunduruq altında sürünməkdən daha üstündür.